Yaman darıxmışam uşaqlığım üçün. Ən gözəl dövr idi 4, 5, 6 yaş. Elə bir möcüzə baş verəydi ki, qayıda biləydim o illərə kaş. Tökəydim qarşıma oyuncaqları, palazın üstündə maşın sürəydim. Həyatdan köç etmiş böyüklərimi, qohum əqrəbəmi təkrar görəydim. Atam da, babam da, nənələrim də yenə əvvəlki tək sağ olaydılar. Mənə ad günümdə, doğum günümdə cürbəcür hədiyyə payalaydılar. Yox, yox, istəmirəm heç bir hədiyyə. Onları sağ görmək yetərdi mənə. Elə gülümsəyib mehribanlıqla sığal çəkirdilər başıma yenə. Hər şeydən çox ehtiyacım var mənim o mehriban sığala bu gün. Nə olar? Qınamayın ay dostlar məni. Yaman darıxmışam uşaqlığım üçün.